Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Qurbanovun bahalı köynəyi gündəm oldu. Qiymət: Qarabağ ən baş məşqçisi Qurban Qurbanovun Xorvatiya təmsilçisi Dinamo-ya Zagreb qarşı UEFA Çempionlar Liqasının play-off mərhələsinin cavab oyununda geyindiyi köynək diqqət çəkib. Günün xəbərləri Global Info AZA istinadən xəbər verir ki, təcrübəli mütəxəssisin köynəyi məşhur brendlərdən birinə məxsusdur. Sözü gedən köynəyin qiyməti 1835 manat təşkil edir. Qeyd edək ki, Qurban Qurbanovun aylıq maaşı 100 min manatdır. Bu isə illik 1,2 milyon manat təşkil edir.